Trend Haber kanalımızın değerli izleyicilerinin her birine salam. Kanalımıza abunə olub videonu beğenmeyi unutmayın. Nazirlər Kabineti 28 aprel 2022-ci il tarixli qərarı ilə təsdiqlənmiş əmək pensiyalarının təyin edilməsi, hesablanması, yenidən hesablanması, bir növdən digər bir növə keçirilməsi və ödənilməsi qaydasında dəyişiklik edib. Yeni Sabah məlumat verir ki, bununla bağlı Başnazir Əli Əsədov yeni qərar imzalayıb. Qərarda deyilir ki, bundan sonra əmək pensiyasına qulluq stajına görə əlavələrin hesablanması zamanı əsas götürülən əmək haqqı dövlət məvacibi. Yaxud təminat xərcliyi müəyyən edilərkən şəxsin yalnız əmək və ya xidməti vəzifələrinin yerinə yetirməsinə görə almış olduğu ödənişlər və onlara sonraki artımlar pensiya təyinatı tarifinə qədər nəzərə alınacaq. Bundan başqa, əmək pensiyasının sığorta hissəsi qulluq stajına görə əmək pensiyasına əlavələr təyin edilmiş əmək pensiyacılarına münasibətdə həmin əlavələrlə birlikdə müəyyən edilmiş məbləğdə artırıldıqda pensiya yenidən hesablanacaq.